Artıq bir neçə aydır ki, paytaxt ərazisində təmir işləri aparılır, şəhər abadlaşdırılır. Metronun 28 may stansiyası ərazisində də abadlıq, quruculuq işləri aparılır. İşlər nə vaxt yekunlaşacaq, ərazidə hansı yeniliklər olacaq, bunu da sıradakı süjetdən öyrənək. 3 aya yaxındır ki, 28 may metro stansiyası və Bakı Dəmir Yolu Vağzalının qarşısındakı meydanda əsaslı təmir yenidən qurma işlərinə başlanılıb. 3,5 hektar ərazisi olan meydanın köhnə beton örtükləri yenisi ilə əvəzlənib, qranitlərin düzülməsi işləri həyata keçirilir. Xarici mütəxəssislərin iştirakı ilə hazırlanmış və müasir tələblərə tam cavab verən layihə sənədinə əsasən, burada piyadaların hərəkəti üçün təhlükəsiz zona yaradılacaq və yalnız ictimai nəqliyyatın hərəkətinə icazə veriləcək. 28 may metro stansiyası ətrafında aparılan quruculuq işləri əsasən ictimai nəqliyyatın bir mərkəzdən idarə olunmasına yönəlib. Yəni, burada əsasən bir nəqliyyat mübadilə məntəqəsi fəaliyyət göstərəcək. Yəni, avtobuslar və piyadalar rahat hərəkət edəcək. Bu, mikromobillik layihəsi çərçivəsində Bakı şəhərində görülən işlərdən biridir. Meydanla yanaşı ətraf ərazidə abadlaşdırılacaq. Demək olar ki, işlərin xeyli hissəsi yekunlaşıb. Ərazidəki yenilikdən sonra metronun qarşısında tıxacın qarşısı alınacaq, ictimai nəqliyyatın hərəkəti asanlaşacaq. Təmir işlərinin oktyabr ayında yekunlaşacağı gözlənilir. Ağcəl Əsgərli, Rahil Bəhruzadə, ATV Xəbər.